vaxtınız xeyir. Problemə yaxın olun ki, problemlərdən birlikdə uzaq olaq. Bunun üçün işıqlandırılmasını istədiyiniz problemləri poçt ünvanınıza məktub formasında göndərməyiniz yetər. Məktubda haqqınızda məlumat verməyi, telefon nömrənizi göstərməyi unutmamağınız şərtdir. Bundan başqa qaynar nömrəmiz də xidmətinizdədir. 055 510 02 02 nömrəsi zənglər üçün deyil, WhatsApp vasitəsilə şikayətlərin qəbulu üçündür. Nömrəyə video formatda şikayətlərinizi də göndərə bilərsiniz. Beləliklə, başlayırıq. Bəzən redaksiyamıza göndərilən məktublarda şişirdilmiş, heç də həqiqəti əks etdirməyən məlumatlar da olur. İlk baxışdan həmin məlumatların yanlış olduğunu təyin etmək təəssüf ki, mümkün deyil. Yalnız əməkdaşlarımız çəkiliş yerinə gedib çatanda əslində nəyin necə olduğunu bilirlər. Bu dəfə belə hal əməkdaşımız Jalə Mehdiyevanın başına gəlib. Onun izinə düşdüyü müraciət isə vətəndaşın öz torpağında tikintiyə icazə verilməməsidir. Əslində, məsələ necədir, onu sujeti izləyərkən öyrənəcəksiniz. Rəna Nəbiyeva Gədəbəy rayon Şınıq kənd sakinidir. Problemə üst tutma səbəbi isə oğlu üçün 4 il öncə bir əmlakçıdan aldığı 2 sot torpaq sahəsində ev tikə bilməməsidir. O, buna görə rəsmi qurumları ittiham edirdi. Vətəndaşın məsələsinə biganə qalmayıb, sözü gedən əraziyə yollandıq. Lakin söhbət zamanı öyrənirik ki, Sabunçu rayon Zabrat 2 ərazisində yerləşən torpağın heç bir sənədi yoxdur. Amma alınan torpağın heç bir sənədi olmadığı halda, yarımçıq da olsa tikilməsinə icazə verilib. Hər halda Rəna xanım belə deyir. Şikayətçi evinin tikilməsinə əvvəl icazə verildiyini, lakin sonradan əraziyə müvafiq qurumlar tərəfindən baxış keçirilərək sənədinin olmadığının üzə çıxdığını deyir. Elə həmin vaxtda tikinti işinin dayandırılmasına qərar verilib. İndi bu ailə nə sənəd ala bilir, nə də ev tikə. Bir 4 il olar, buradan bir maklerdən 2 sot torpaq almışıq. O torpağı alan vaxtı dedi ki, sənət, bələdiyyə, kənd səviyyəti nə var, mənlikdir. İndi gəlmişik, oğlum müharibədə yaralanıb gəlibdi, müharibə əlilidir. Gəlib, indi burada deyir ki, tikil aparsın. Kənd səviyyətinə gedir, bələdiyyənin üstünə göndərir, get sənət gətir, bələdiyyənin üstünə gedir, kənd səviyyəti sənət göndərir ki, İstəyir ki, get sənət gətir. Bu uşağı bir düzgün yola istiqamətləndirən yoxdur. İndi maklerə zəng eləyəndə makler deyir ki, mən gətirim sənə pulunu verim. Xahiş eləyirəm, mənim işim düzgünlüklə araşdırılsın. Kənd səviyyəti mənim oğluma deyir ki, evi tikərsən gələr sökərəm. Mən qalmışam başsız qadınam, çarəm yoxdur. Xahiş eləyirəm mənim oğluma, köməkdarlıq eləsin, işi araşdırılsın. Mənə elə gəlir ki, müsbət bir cavab alaram sizdən. Dərdlərinə bir dərman tapa bilməyən qadın çıxılmaz vəziyyətə düşüb. Amma düşdüyü vəziyyətdə ən böyük günahkar da elə özüdür. Çünki dediyinə görə, alqı-satqı yolu ilə əldə etdiyi torpaq sahəsi üçün heç bir sənəd istəməyib. Övladı vətən müharibəsi iştirakçısı olan ana, heç olmasa onun xatirinə bu müşkül işin xeyirlərinə həll olunmasını diləyir. Biz də elə bu arzunu əsas tutaraq üst tutduq Sabunçu rayon icra hakimiyyəti başçısının Zabrat qəsəbəsi üzrə icra nümayəndəliyinə. Veriləcək hər hansı bir cavab bu ailənin ümid çırağı ola bilərdi. Çünki illərdir nişanlı oğluna ev tikmək arzusu ilə yaşayan ana üçün ən adi söz belə kifayət edər. Müraciətimizə icra nümayəndəsi Elvin Şiriyev cavab verdi. Kamera qarşısında danışmaqdan imtina edən nümayəndə şifahi olaraq məsələ ilə bağlı araşdırılma aparılacağını və sözü gedən torpaq sahəsi üçün lazımi olan sənədləri hazırlamaq üçün aidiyyəti qurumlara müraciət edəcəklərini bildirdi. Xülasə, vətəndaşımızın məsələsinin həlli üçün əllərindən gələn köməyi əsirgəməyəcəklərini söylədi. Bəs bu məsələ nə vaxt öz həllini tapacaq, bu isə sual altındadır. Məsələni isə diqqətdə saxlayacağıq. Azərbaycan Sindoryu və Pençak Silat Federasiyası. Bəlkə də aranızda bu idman növünü və onunla bağlı federasiyanı ilk dəfə eşidənləriniz var. Amma əslində sən demə bu idman növü ölkəmizdə kifayət qədər populyar imiş. Həmin federasiyanın təsisçisi Abbas Hümbətovun giləylərini isə həmkarım Ülviyə Hüseynova dinləyib, probleminə işıq salmağa çalışıb. İzləyək.
Azərbaycan Sindariyo və Pençaksilat Federasiyasının təsisçisi, fəxri bədən tərbiyəsi və idman işçisi Abbas Ümbətov verilişimizə müraciət edərək haqsızlıqla üzləşdiyini iddia edir. Belə ki, onun barəsində İndoneziyadakı Pençaksilat Beynəlxalq Federasiya və digər xarici nümayəndəliklərə şikayətlər ünvanlanıb. Göndərilən şikayət məktublarında Azərbaycan Sindariyo və Pençaksilat Federasiyasında özbaşınalığın hökm sürdüyü, sertifikatların pulla satıldığı, federasiyada ümumi yığıncaqların keçirilmədiyi bildirilir. Bunların şər və böhtan olduğunu, onun fəaliyyətinə kölgə saldığını deyən Abbas Hümbətov həmçinin əlavə edir ki, 1996-cı ildə yaratdığı və bugünədək fəaliyyətinə davam edən Azərbaycan Sindariyo və Pençaksilat Federasiyası mövcud ola-ola eyni adda başqa bir federasiyanın yaranma ehtimalı var. Məndən ərzə yazdılar. Bir də gördüm ərzə gətirib qabağa qoyur ki, səndən çoxlu ərzə yazdılar. Dedim, nə ərzəsi bunlar? Sənin verdiyin sertifikatlar saxtadır. Deyirəm, o saxta bilirsiniz nə deyirlər? Saxta o şey deyirlər ki, onun hüquq qüvvəsi olur. Birincisi, bunun hüquq qüvvəsi yoxdur. O məhdud, bax, bunun hüquq qüvvəsi yoxdur. Niyə görə? Bax, bu sertifikat birinci institut diplomu deyir. İkinci də, mən bunu öyrədib, öyrədirəm, dərs keçirəm, hazırlaşdırıram. Həvəsləndirici diplom verirəm ki, növbət kəmərə imtihanı versin, yığma komandaya düşürəm, yığma komandaya tərkibində də layiqli vətənimizi təmsil eləsin. Qeyd edək ki, Pençaksilat qədim tarixə malikdir. Vətəni İndoneziya olsa da bu idman növü Azərbaycanda da uğurla inkişaf edib. Azərbaycan Sindariyo və Pençaksilat Federasiyası 1996-cı ildə Sindariyo adı altında rəsmi dövlət qeydiyyatından keçib. 2009-cu ildə federasiyanın adı dəyişərək Azərbaycan Respublikasının Sindariyo və Pençaksilat Federasiyası kimi qeydiyyata alınıb. 1996-cı ildən 2005-ci ilə dək federasiyanın prezidenti Abbas Hümbətov olub. 2005-ci ildən federasiyanın prezidenti iş adamı İlham Rəhimov, 2017-ci ildən isə Ceyhun Əşrəfov təyin olunub. Abbas Hümbətov həmçinin Pençaksilat üzrə Azərbaycan milli komandasının baş məşqçisi olub. Yeri gəlmişkən qeyd etmək yerinə düşər ki, Azərbaycanda Pençaksilat idman növünün inkişafı istiqamətində görülən işlər az deyil. Federasiyamızın fəaliyyəti Avropanın digər ölkələrinə nümunə olaraq göstərilə bilər. Müxtəlif illərdə təşkil edilən beynəlxalq yarışlarda qazanılan qızıl medalların sayına görə komandamız dəfələrlə birinci olub. Avropa və Dünya kuboklarını əldə edib. Saysız-hesabsız ölkələr arasında bayrağımız qaldırılıb, himnimiz səsləndirilib. Biz bir federasiya kimi, yəni təkcə papqamı qoltuğumuzda vurub gəzməmişik. Beynəlxalq turnirlər, dünya, Avropa çempionatlarında iştirak eləmişik, vətənimizi layiqincə təmsil eləmişik. Və bu daxili yarışlarımızı keçirmişik. Hər bir halda fəaliyyətimiz hər il qənaət baxışı hesab olunur, nazirliyə hesabat vermişik. Ancaq çox əfsuslar olsun ki, bizim bütün işlərimizin üzərinə kölgə salıb, yeni bir federasiyanı tanımaq niyyətindədir. Bu nə dərəcədə düzdür, nə dərəcədə haqsızlıqdır. Onu da qeyd edeyim ki, nizamnaməmizdə də var ki, biz təkcə adı qeyd olunan, yəni Sindoro Pençaksilat üzrə yox, başqa təşkilatlarla da bizim müqavilələrimiz var ki, nizamnaməmizdə göstərilir ki, hər bir şərq əlbəxə döyüş növlərinin yarışlarında iştirak edə bilər və onlarla münasibət qura bilərik. Biz bu illər ərzində demək olar ki, 6 böyük təşkilatın dünya Avropa çempionatlarında iştirak eləmişik. Müxtəlif hər bir yarışdan da Azərbaycanımıza medallar gətirmişik, bayrağımızı qaldırmışıq. Demək olar ki, elə yarışlar olub ki, məsələn, Yunanistanın Alexandropolis şəhərində dünya çempionatı keçirilib, Azərbaycanın adı o siyahıda olmayıb, ancaq mənim təşəbbüsüm, mən orada iştirak eləmişəm, 132 ölkənin arasında Azərbaycanın bayrağı qalxıb. Bəyəm, bu qədər iş görə-görə, bu bizim işimizə kölgə salmaq deyilmi, yeni bir federasiya yaratmaq istəyirlər, tanımaq istəyirlər. Pençaksilat üzrə Azərbaycan milli komandasının əldə etdiyi uğurlara cığır açan, dəstək olanlar arasında təəssüf ki, bugün nifaq düşüb. Elə biz də bunun səbəbini öyrənmək istədik. Araşdırmalarımız nəticəsində məlum oldu ki, 2017-ci ildən bugünədək Azərbaycan Sindariyo və Pençaksilat Federasiyasının prezidenti Ceyhun Əşrəfovdur. Bu səbəbdən Abbas Hümbətovun bizimlə bölüşdüyü şikayətin əsasında nəyin dayandığını Ceyhun Əşrəfovdan da soruşduq. Dünya Federasiyası bugünkü gündə mənə məktub yazarsa, ya e-mail yazarsa ki, Ceyhun müəllim, biz sizi Federasiyanın rəhbəri görmək istəmirik, Federasiyanın rəhbəri başqa adam olacaq. Mən onların fikirliyinə razıyam. Yəni, onların bugünkü gündə yəni, hər bir
Dünya Federasiyası, her bir federasiya eğer onunla işlemek istemiyorsa ben məcbur eləyə bilmərəm. İddiaçı ola bilmərəm ki, yox, bu mənimdir, mən burada işləməliyim. Mən bu federasiyadan vaxtının kəndində getmək istəyəndə Dünya Federasiyası məni qoymadı ki, siz federasiyaya gələndən bəri federasiya çox yüksək səviyyədə inkişaf edib, idmançılar yaxşıdır, yaxşı iştirak edirlər və hər bir yarışa da gəlirlər. Bu da mən federasiyanın rəhbəri olandan sonra olub. Ona görə də onlar istəyirdilər ki, mən federasiyanın rəhbəri olum, yarışlar yüksək səviyyədə keçirilsin. Dünya Federasiyası bizə əlaqə saxladı, dedi ki, sizdən xahiş edirik ki, Sınır Yüz Federasiyasını yığışdırın, Pençəksilat Federasiyasından işləyin. Biz də o oldu, biz də həmən o məktubu kopyalayıb bir üzvün göndərdik Ədliyyə Nazirliyinə, bir üzvün İdman Nazirliyinə. Bugünkü gündə də cavabını gözləyirik ki, Pençəksilat Federasiyası qeydiyyatdan keçsin və təsisçisi Ceyhun Əşrəfov Adil oğlu tərəfindən olunsun. Biz indi cavablarımızı gözləyirik. 2018-dən önce Abbas müəllimlə bizim problemlerimiz oldu. Orada idmançıların məndən qabaq federasiya Abbas Hümmətov özü işlətdiyinə görə, orada saxta diplomlar, sertifikatlar verdiyinə görə idmançılar və idmançıların valideynlərinə narahatçılıq bildirirdi. Onlar Nazirliyə və Dünya Federasiyasına, Avropa Federasiyasına mesajlar yazmışdı, məktublar göndərilmişdi. Ona görə də bugünkü gün, yəni bu məsələlər hələ də bugünkü gündə davam edir. 2018-ci ildə biz onları məsələləri qaydasına qoyanda, Abbas müəllim narazıçılığını bildirəndə, mən federasiyadan özüm getmək istəyəndə, mən götürdüm Dünya Federasiyasına məktub yazdım ki, yəni mən bu federasiyadan uzaqlaşmaq istəyirəm. Xoşa gəlməyən hallar burada olur. Ona görə bu federasiyadan uzaqlaşmaq istəyirəm. Dünya Federasiyasından mənə mesaj yazdılar ki, yəni məktub yazdılar ki, biz sizi federasiyanın rəhbəri olaraq görmək istəyirik və Abbas Ümmətovu federasiyadan uzaqlaşdırırıq. Nə baş məşqçi kimi, nə onun təsisçisi kimi ola bilməz. Düzdür, Azərbaycanın qanunvericiliyinə görə təsisçi kimdəsə federasiya ondadır. Amma biz olaraq biz onu qanunlu şəkildə biz müraciət eləmişik Ədliyyə Nazirliyinə, İdman Nazirliyinə. Heç bir yarış və hansısa bir xarici yarışlara da heç bir yarışlara biz tərəfdən idmançılar göndərilməyib, çünki biz istəyirik ki, rəsmi surətdə federasiyamız qeydiyyatdan keçsin Ədliyyə Nazirliyindən, ondan sonra biz yarışlarımızı keçirdik və xarici idmançılarımızı göndərək. Belə, öyrəndiklərimiz və sizə çatdırmaq istədiklərimiz bu qədər. İnanaq ki, yaşanan nifaq tezliklə geridə qalacaq və Azərbaycan idmanının gələcək inkişafı naminə hər iki tərəf tezliklə razılığa gələcək. Operativlik naminə öz sujetinizin operatoru da ola bilərsiniz. Bunun üçün telefonu üfüqi vəziyyətdə tutub videoya çəkmək, daha sonra isə həmin faylı bizim qaynar nömrəmiz olan 055-510-0202 nömrəsinə göndərmək yetər. Elə Astara rayon sakini Sahil Hüseynov da belə edib. Sahil Hüseynov sürücüdür, tikinti briqadasında çalışır. Bir neçə modul tipli məktəb binası inşa etmiş fəhlələr üzərindən bir ildən artıq vaxt keçməsinə baxmayaraq hələ də zəhmət haqlarını ala bilməyiblər. Onların şikayəti əsasında bir araşdırma aparmışıq. İzləyək. Astara rayon sakini Hüseynov Sahil Məcidoğlunun qaynar nömrəmizə göndərdiyi videonu təqdim edirik. Yığışmağımızın bir səbəbi var. Biz, mən Hüseynov Sahil Məcidoğlu Astara rayonu Quradi kəndində yaşamışam. Bu kəndə, bu məktəbə öz şəxsi qaz 66 markalı maşınla yük daşımışam. Bu məktəbin mal materiallarını öz maşınla daşımışam. Mən və digər sürücü yoldaşım Kamil bugünə kimi keçən ili, demək ki, avqustun 16-sından işləmişik. Yəni 44 gündür müharibədən qabaq. Amma bugünə qədər də hələ əmək haqqımızı ala bilməmişik. Hüquqlarımızı qorusunlar, bizim işimizə baxsınlar. Çox yerə müraciət eləmişik, çox yerə ərizələr yazmışıq, məktublar yazmışıq. Heç bir yerdən bizə dəstək, məlumat, heç bir köməklik olmadı yəni. Ən son aldığım məktub cavab bu idi ki, yazmışdım cənab Anar Axundova. Demək ki, Cənab Anar Axundovdan da bizə məktub gəlibdi. Məlumat üçün bildiririk ki, model MMC Vüqar 1970 heç, yəni ki, Vüqar 1970-ə heç bir borcumuz yoxdur. Xahiş edirik, yəni ki, biz nəzərə alasınız.
Yani məktubun da cevabı bize gelip, tikinti PDL şirketin, PDL şirketin direktoru Bəril Həsənovdan bize gelipti. Biz de indi kalmışız, əlasız bilmirik, pulumuzu kimden alırız. Bugüne kadar da, yani ki, heç yerden bir kalmışız, əlasız bilmirik, kömək kimden istəyək. Buyur, Kamil. Mən Şamuradır, Kamil. Bu kəndin sakiniyəm. Öz şəxsi maşınımla, bu məktəbdə gördüyünüz bu bütün materialları öz şəxsi maşınımla gətirmişəm. Və bizi aldadırlar. Bizə vədə veriblər, bizim pullarımızı vermiblər. Bir gün sabah verərlər, bir aydan sonra bir ildir artıq keçir bu işdən, bizim pulumuzu vermədilər. Mən Aliyev Etibar, Mahmudoğlu, Lirik Nəmluda kənd sakiniyəm. Şəhid Əliyev Gündüzün atasıyam. Biz de bu məktəbdə işləmişik, hazırda bir ildən, 2020-ci ildə bu məktəb tikilməyə başlayıb. Bu məktəbdə işləyən bütün ya sürücülər, həmçini kənd sakinlər indiyə kimi bu öz zəmanətini ala bilməyiblər. Bu məbləğ da haradasa bir 25 min manata yaxındır. Obşi bu məbləğ. Bunu heç cürə alıb. Biz de dövlətimizdən, orqan işçilərindən, hamısından xahiş edirik ki, bizim bu işimizə bir həncam çəksinlər. Biz bu məktəb tikilib hal-hazırda hazırdır. Bu məktəbi nə təhvil ala bilirlər, nə təhvil verə bilirlər. Çünki bu məktəbin polu bu layihədə var, bu hazırdır, amma bunu heç kim təhvil alıb, təhvil verə bilmir. Bərbad vəziyyətdədir bizim məktəbimiz. Hal-hazırda indi elə bir şəraitdədir ki, indi yıxılar. Sabah bu məktəb hazır məktəb olur, amma buna heç kim cavabdeh deyil bu məktəb. Bunu tikiblərsə bunu istifadə versinlər, cəmat bundan istifadə eləsinlər. Biz xahiş edirik dövlətimizdən. Buna bir sarazan verilsin. Bu fəhlələr bizim də pullarımızı versinlər. Xahiş edirik. Mən bu odada Şamil Sürətoğlu. 2020-ci il avqust ayında burada taksi kimi fəhlələri aparmışam, tarafı aparıb gətirmişəm və öz işimi saxlayıb müharibəyə sentyabr 27-21-i müharibəyə getmişəm. Və ondan sonra yanvarın 9-u da qayıtmışam. Ondan sonra da işləmişəm, fəaliyyət göstərmişəm bu məktəbdə. Fəaliyyətləri aparıb, gətirib. Hələ də öz pulumuzu ala bilmirik. Məktəbin konstruksiyası işində işləmişəm, qaynaqçı kimi. Bir ildən artıqdır, əmək haqqımızı ala bilmirik. Baba Hüseyin Şammadoğlu. Fəaliyyətçi işləmişəm burada. O deyirlər, verəcəklər, bir həbik vermirlər. Neçə aydır, bir ildir, yaxındır. Vermilə. Əvvəlcə fəhlələrin adını çəkdiyi PDL şirkəti ilə əlaqə saxlamağa çalışdıq. Məlum oldu ki, şirkət artıq Madenko adı ilə fəaliyyət göstərir. Şirkətin hüquqşünası bildirdi ki, həmin fəhlələrlə iş görən, onlarla əməkdaşlıq edən subpadratçı Vüqar 1970 MMC şirkəti olub. Həmin şirkətə Madenkonun heç bir borcu yoxdur. Fəhlələr pulunu şirkətin rəhbəri Vüqar Zeynalovdan istəməlidirlər. Eyni zamanda hüquqşünas qeyd etdi ki, Vüqar Zeynalovu məhkəməyə veriblər, hazırda iş mediasiya mərhələsindədir. Adı çəkilən Vüqar Zeynalovla əlaqə saxlamağa çalışdıq. O da qarşılıqlı olaraq Madenko şirkətini ittiham etdi. Şirkətdən pul ala bilmədiyini, bu səbəbdən də fəhlələrin əmək haqqını ödəmədiyini deyən Vüqar Zeynalov məhkəmə işi ilə bağlı heç bir məlumatı olmadığını da bildirdi. Belə məlum oldu ki, biz də pulunu ala bilməyən fəhlələrdən daha artıq cavab ala bilmədik. Amma onlara yol göstərə bilərik, başlarına gələn məsələ ilə bağlı polis və məhkəmə orqanlarına məlumat vermək. Yəqin ki, elə həmin qurumlar yaranmış vəziyyətdə kimin günahkar olduğunu daha doğru üzə çıxaracaq və fəhlələr də öz pullarını ala biləcəklər. Bugünlük bizdən bu qədər. Siz isə işıqlandırılmasını istədiyiniz problemləri qaynar xəttimizə və poçt ünvanımıza göndərməkdə davam edə bilərsiniz. Görüşmək ümidi ilə. Hələlik.